Salam uşaqlar, növbəti izah veririk, amma bugün biz mətn üzrə izahlar verəcəyik. Sadəcə mətn üzrə izahda mətnin bütün suallarını sizə izahına verməyəcəm. Sadəcə heç yəni mətn haqqında anlayışı olmayan bir şagirdin mətnin suallarından ən azından 2, 3 və yaxud da 4 dərəcəni yazmaq barədə yəni bəzi qeydlər verəcəm. Tutaq ki, bu mətni mən oxuyub tərcümə eləmirəm. Mətn haqqında necə mən yaza bilərəm? Birinci sualımız həmişə The passage is mainly about bu cümləni harada görsəniz bilin ki, mətn nə haqqındadır deyir. Mətn nə haqqında olmazsa da bunun ilk birinci və yaxud da ikinci cümləsindən məlum olur ki, mətndə söhbət nədən gedir. Biz baxsaq, bu mətndə ümumilikdə birinci və yaxud da ikinci cümləsində Vo müharibədən danışılmış. Demək ki, biz A variantda Vo müharibə sözünə görə, Y variantında heroinist qəhrəmanlıqlar sözünə görə atarıq, D variantında İstanbul sözünə görə atarıq, ümumiyyətlə İstanbulun adını çəkmir. Qaldıq biz B variantı ilə C variantı arasında. B variantında da, bu da mətndə də bizə Mustafa Kemal Atatürk'dən danışdığına görə düzgün cavabımız burada B variantımız olacaq. Yəni, ümumi bir cavab götürür ki, Türk dünyasının böyük oğlu, yəni söhbət də burada Atatürk'dən gedir. Və yaxud da ikinci testinizdə belə yaza bilərsiniz ki, choose a correct variant, düzgün variantı seçməliyik burada da. Düzgün variant deyəndə, mətndəki o verilən cümlələri tək-tək orada axtarıb tapsaq, yəni mətnin düzgün tərcüməsini tapa bilərik. Misal üçün, birinci yazıb ki, choose Ahmet Azekaria in 1950. Eyni həmin cümləni tərcüməsiz biz üçüncü cümlədə tapa bilərik. Baxın, yazıb, he chose Ahmet Azekaria and in 1950 formasında. Demək, bir düzgünümüzdə. İkinci testə baxsaq, burada yazıb ki, was the president of Turkey, Türkiyənin ilk prezidenti idi. Tərcümə bilmirik, amma bu cümləni harada axtara bilərik? Burada 5-ci sətirdə, yəni 1923-cü il yazılan yerdən sonraki cümlə bu mətnin ardıcılığı. Həmin cümlə orada verilir. Baxın, he became, yəni became də olmaqdır, was da olmaqdır, fərqi yoxdur. The first president of New Republic of Turkey formasında düzgün cavabımız onda 1-2 olacaq. 3-də yazıb ki, is hardly respected. Ən azından mətnə oxumasaq belə bilərik ki, Atatürk'e hörmət olunur. Amma bu yazıb ki, hardly respected, yəni hörmət olunur deyə səhvdir. Bir də 4-də yazıb ki, did few things, yəni az şeylər edilir. Biz amma baxsaq mətndə, o cümlədə o sözü rast gələ bilərik buradakı, yəni çoxlu şeylər edilir. Misal üçün, ora baxın, many reforms sözünə baxın, görsünüz orada çox şeylər mənasını ifadə edir və yaxud da did many things verib, yəni çox şeylər inkişaf edir Türkiyənin həyatında. Düzgün cavabımız 1-2-dir. Sonra üçüncü definisyonda, yəni eləməyən uşaqlar üçün biraz çətin ola bilər. Dördüncü amma çözcə false statement, yəni səhvi mətnində tapmalıyıq. Mətndəki səhvdə birinci sözdə yazıb ki, Turkish people never supported. Yəni, böyük lideri heç vaxt dəstəkləmir. Tərcüməni bilmirəm, amma mətndə bu cümləni axtarsam, həmin o supported işlənən cümlənə baxsaq, dördüncü cümlədə baxın, all of the Turkish people supported him yazıb. Nebə sözünü vermədiyinə görə. Demək, birinci səhvdir. Bunu götürə bilərik. Bir olan variantlarımıza baxsaq, A və D variantını götürə bilərik. İkinci də yazıb ki, Atatürk did his best to improve life in his country. İmin həmin cümlə, baxaq bir dəqiqə, var. Ən axırıncı cümləmizdən yuxarısına baxırsınız. Baxın, did many things to improve life in Turkey. Bax, bu cümləmiz ona uyğun bir cümlədir. Bu düzgün cümlə olduğuna görə atarıq. Atatürk was elected the first president before the war of independence took place. Bu 100% səhv variant. Çünki yazıb ki, before əvvəl demədi, yəni müharibədən əvvəl deyir seçilib ilk prezident. Amma bu müharibədən əvvəl seçilməmişdi. Yəni müharibədən sonra idi. Baxın, he led the Turkish army in the war of independence. Müstəqillik müharibəsi ərzində yəni bu seçilmişdi. Dördüncüyə baxırıq, the people of Turkey think of Atatürk with great respect, yəni böyük hörmətlə həmişə deyir, onu anırlar, bu düzgün variantımızdır. Bizim səhv variantımız orada burada bir və üçüncü variantımız, o da olacaq D variantı. Beşincidə freedom, azadlıq sözünə yaxın mənalı söz seçməlisiniz. Bunun sinonimləri əzbərəsiz bunu işləyə bilərsiniz. Yəni, azadlıq sözünə orada bizə liberate sözünü veribsə götürə bilərik. Yəni, əgər bunu əzbərəmişsinizsə, yəni edə bilərsiniz. Və yaxud da independence biz burada müstəqillik sözünü götürəcəyik.
Sonra 6-cı testdə açıq suala cavabdır. Yenə buna tərcümə lazımdır. 7-yə də cümlə ardıcılığını tamamlamadı. Biz baxsaq ki, cümlə ardıcılığını tamamlamada the people of Turkey still think of Atatürk with great respect. Yəni, böyük hörmətlə anırlar. Because, çünki, biz indi, çünki səbəb soruşursa, səbəb bizim həmişə özündən əvvəlki cümlədə olmalıdır. Səbəb də nədir? Götürə bilərik burada, during the last 15 years of his life, Atatürk introduced many reforms and did many things to improve life in Turkey. Yəni bizim əsas səbəbimiz budur. Buna görə də insanlar, Türkiyənin insanları bu gün də onu böyük hörmətlə anırlar. Yəni cümlənin ardıcılığını onu yazmalıydıq. Sonra 8-ciyə baxırıq. Burada sifəti tapırıq. Turkey sözünə aid sifəti tapacağıq. Sifətlər əsasən həmin verilən sözün əvvəlində olur. Yəni bizim burada birinci cümləmizdə modern Turkey sözümüzdə, yəni bunun əvvəlində müasir Türkiyə sözünü. Və bəzən də to be-nin formalarından sonra verilir cümlələrdə. Yəni əsasən verilən sözün əvvəlində olur və yaxud da to be-nin formalarından sonra istifadə oluna bilər.